Salam dəyərli izləyicilərimiz. Bu gün sizlərə Xırdalan şəhərinin tam mərkəzində, Heydər Parkı, Təzə Bazarın tam yaxınlığında, əsas yolun kənarında 2 sot torpaq sahəsində inşa edilmiş, 2 mərtəbəli, 5 otaqlı, super təmirli həyət evi təklifimiz var. Evimiz tam yol kənarında yerləşir. Darvazağın qarşısından birbaşa marşrut Əcəmi metro stansiyasına qədər gedir. Evim geniş həyəti var, gördüyünüz kimi həyət tamamilə düzəldilib. Həyətin bir tərəfində isə dekorativ ağaclar əkilib, çox gözəl gecə işıqlandırılması quraşdırılıb. Evimiz şəxsi tikili olduğu üçün ikincisində təmirində keyfiyyətli, bahalı materiallardan istifadə edilib, zövqlə təmir olunub. Onda xüsusi qeyd edirik, əziz izləyicilərimiz, evimiz tam əsas yolun kənarında yerləşdiyi üçün obyektə yararlıdır. İstəyə, i̇stəyən insan evi götürüb obyektdə də çevirə bilər. Evimizin ümumi sahəsi 168 kvadratmetrdir. Fundamenti beton karkazdır. Mərtəbələr arası monolit betondur, cüt daşla tikilib, kəmərlər atılıb və gördüyünüz kimi yerdən tərslüdür. Şəxsi yaşayış üçün tikilmiş ev axtaran müştərilərimiz bizimlə əlaqə saxlaya bilərlər və bir daha qeyd edirəm, Fırğalan şəhərində belə bir ev yoxdur ki, qapızasının qarşısından birbaşa marşrut düz Əcəmi metro stansiyasına qədər getsin. Yəni çox gözəl bir ərazidə yerləşir, tam mərkəzdə, məktəblər, bağça, Heydər Parkı, bazar, Misir Parkı evin tam yaxınlığında yerləşir. İndi isə evin içərisini sizləri daha yaxından tanış etmək istəyirəm. Əziz izleyicilərimiz, biz birinci mərtəbənin dəhlisindəyik. Onda xüsusi qeyd edirəm ki, əziz izleyicilərimiz, evin birinci mərtəbəsi boya-boy boy, manolit bitondur. Birinci mərtəbədə dəhliz, mətbəx, sanitar və uşaq otaqları isə istikboldan ibarətdir. İndi isə sizlərə evin qonaq otağını təqdim etmək istəyirəm. Evimizin çox böyük qonaq otağı var. Qonaq otağının 2 pəncərəsi var. Komb sistemi quraşdırılıb, hazırdır. O otaqdan pərdələr, çəçəklər də quraşdırılıb, hazırdır. Bir sözlə köç yaşa bilə evdir. Qonaq otağının döşəməsi isə laminatdandır. Evin qazı, suyu, işığı daimidir, sənədi kutçadır, çox gözəl bir həyət evidir. Bura da isə yerləşir evimizin mətbəxi. Mətbəx də genişdir, mətbəxinin də döşəməsi qeyd etdiyim kimi istıpoldur və rahat şəkildə soyuqlu hava olmağına baxmayaraq ev çox gözəl isitilir. Rahat şəkildə istıpolun üzərində düşmədən gəzmək mümkündür. 1-ci mərtəbədə isə sanitar qovşağa ayrı-ayrılıqda yerləşir. Çox geniş sanitar qovşağı var. Sanitar qovşağında tusualları quraşdırılmış, hazırdır. Çox gözəl, mükəmməl bir həyət evidir. Əziz izləyicilərimiz, beləliklə evimizin birinci mərtəbəsində yerləşdik geniş qonaq otağı, mətbəx, ayrı-aylıqda sanitar otağı. İndi isə evin ikinci mərtəbəsi ilə sizləri daha yaxından tanış etmək istəyirəm. Evin birinci mərtəbəsi ilə ikinci mərtəbə arası kəsmə istə monolit betondur. Evin pilləkənləri çox bahalı materialdan istifadə edilib, istıq ağacından quraşdırılıb, çox gözəl pilləkəndir. evə xüsusi zövq verir. Bel ikinci mərtəbədə yerləşən 4 yataq otağı ilə daha yaxından tanış olaq əziz izləyicilərimiz. Evin səm birinci mərtəbə həm ikinci mərtəbə quru lojistik daşından inşa edilib. Yataq otaqlarımın da pəncərlərin qarşısı, tam açıqlıqdır, heç bir maneə kəsmir. Bir daha qeyd edirəm, şəxsi yaşayışı üçün ev axtaran müştərilər müraciət edə bilərlər, çünki şəxsi yaşayış üçün inşa edilmiş bir evdir. Və ikinci bir yataq otağı hər bir otaqda gizli şıqlardan istifadə edilib. Döşəmə laminatdır. Bu evlə maraqlanan şəxslər bizimlə əlaqə yarada bilərlər. Burada 3-cü yataq otağı yerləşir və 2 pəncərəsi var. Çox gözəl işıqlı bir Ətdə evimizə baxmaq istəyən müştəri ustasını da özü ilə gətirib gələ bilər. Çünki biz evin keyfiyyətinə tam əminik. Satış üçün inşa edilmiş bir ev deyil, təbii ki, bahalı divar kağızlarından istifadə edilib. Həburda 4-cü yataq otağı yerləşir. Yataq otağı digərlərinə baxan 5 ölçüdədir ışığı tari kimi nəzərdə tutulub. Burda da tavan dizli şıqlarla rəzədləyib. Ümumilikdə göz oxşuyan çox gözəl bir həyət evidir. Çox geniş dəhlizi var ikinci mərtəbədə gördüyünüz kimi. Buradan isə eyvana çıxışı var. Əziz izləyicilərimiz heyvanı var. Gördüyünüz kimi evimiz tam yol kənarında yerləşir. İstəyə uyğun olaraq obyektə də çevirmək mümkündür. Və Qırdalan şəhərinin tam mərkəzində yerləşir. Tam əmin olun ki, Qırdalan şəhərində əsas yolun kənarında çox az hallarda satışa evlər çıxır. Çox az halda belə bir ev tapmaq mümkündür. Dəyərliz izləyicilərimiz, bu gözəl həyət evini bir daha qeyd edirəm. Xırdalan şəhərinin tam mərkəzində, Təzə Bazar, Misir Parkı, Heydər Parkına tam yaxınlığında yerləşir. Aytaç restoranının tam yanında, əsas yolun kənarında yerləşir. 2 sot torpaq sahəsində inşa edilib, 2 mərtəbəli, 5 otaqlıdır. Sənədi qutçadır. Evimiz başlanğıc olaraq 280.000 manat təklif olunur. Real müştəriyə qiymətlər razılıq olacaq. Dəyərli vaxtınızı ayırı, videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.